Vaxtınız xeyir, Alın Avropa Bürosu xəbər verir. Bugün Niderlandda xəbər verdiyimiz kimi parlament seçkiləri idi və artıq seçkilər başa çatdı və ilkin nəticələr Exit Poll tərəfindən açıqlandı. İlk öncə onu demək istəyirəm ki, 2017-ci ildə, yəni 4 il əvvəl keçirilən parlament seçkilərində Niderlandların seçicilərin 82% iştirak etmişdisə, bu il pandemiya səbəbindən 81% iştirak edib. Əslində, böyük bir geriləmə yoxdur. Çünki bu il doğrudan da seçkilərdə insanlar üçün çox böyük şərait yaradılmışdı, məntəqələrdə sıxlıq olmasın deyə. Exit Poll-un ilkin nəticələrini sizə çatdırmaq istəyirəm. Belə ki, hakim partiya öz qalibiyyətini qoruyub saxlayır. Başnazir Rütənin partiyası olan VVD. Əvvəllər bundan öncəki parlamentdə 33 yeri var idisə, artıq 35 yer tutacaq Niderland parlamentində. Bilirsiniz, hər zaman burada xaricilərə qarşı radikal mövqeyi ilə çıxış edən bir siyasətçi var. O da Wilders. Wilders'in partiyası da bu il seçkilərə təbii olaraq qatılmışdı və PVV partiyasının 2017-ci ildəki seçkilərdə 20 yeri var idi parlamentdə. Bu il isə gerilədi həmin partiya 17 yerlə. Hələ ki, ilkin nəticələrdə belə gəlir açıqlamalar. Bundan başqa ikinci yerdə isə D66 partiyası olacaq. Kabineti, yəni hökuməti Rütənin partiyası ilə VVD ilə birlikdə bölüşəcəklər. Belə ki, 2017-ci ildə 19 yerə sahib olan D66 partiyası bu il çox irəlilədi. Belə ki, 8 nəfər artıraraq artıq 27 nəfərlik bir yeri olacaq parlamentdə. Bundan başqa bizim müharibə dövründə 44 günlük vətən müharibəmiz dövründə Niderland parlamentində hər zaman bizim əksimizə çıxış edən bir partiya var idi. O partiyada Kristian partiyası idi. Həmin partiyanın da bu ilki seçkilərdə geriləməsi oldu. Belə ki, bundan öncəki parlamentdə onların 5 yeri var idi. Bu il artıq 4 yer olacaq. Və bizi dəstəkləyən partiya Denk partiyası. Denk partiyasının 3 namizədi var idi, 3 yeri var idi. Bundan öncəki parlamentdə, Niderland parlamentində ilkin açıqlamalara görə hələ ki onlar da geriləyiblər, bir nəfər geriləyiblər və hələ indi onların 2 yeri var. Təbii ki, bu ilkin açıqlamalardır. Canlı yayımlar davam edir, televiziyalarda debatlar davam edir. Bütün seçki dairələrindən canlı yayımlar davam edir. Partiyaların idarə heyətlərindən canlı yayımlar davam edir və bültenlər hələ də sayılır və sayılmağa davam edəcək. Bu Exit Poll-un ilkin açıqlaması idi. Bir neçə saat sonra isə yenilənəcək bu rəqəmlər. Ümid edirik ki, bizi hər zaman dəstəkləyən partiyalar daha çox yer tutacaqlar indiki hakimiyyətdə. Amma bütün bunlara baxmayaraq görünən o ki, hakim partiya liderliyi əldən verməyəcək. Başnazir Rütənin partiyası VVD. Liderliyi qoruyub saxlayır və onunla birlikdə hakimiyyəti bölüşəcək olan partiya isə D66-dır. Bundan başqa isə çox yeni partiyalar da qatılmışdı bu ilki seçkilərə və onların da iştirakını gördük. Hazırda Exit Poll-un açıqlamalarında ilk daha çox populyar və daha çox səs yığan partiyaların saylarını görürük. Ancaq yeni partiyalardan da bu il parlamentdə nümayəndələrin olacağı gözlənilir. Hələ ki, məndə olan ən son məlumatlar bunlardır. Siz seriala baxmağa dəvət edin, davam edin, çünki ən real xəbərləri sizə çatdırmağa çalışırıq. Hələlik.